Yuxum gözlərimdən uzaq düşübdü. Kəsilib ömrümə qənim bu gecə. Halımı soran yox, yerimi bilən dərdimi kiminlə bölüm bu gecə. Sığışmır köksünə yenə qayğılar. Ürəkdən keçəni de kim anlayar. Tüstüsüz, dumansız canım qovrular. Kəsilib ömrümə qənim bu gecə. Həqiqət sir qalıb yeriyir yalan. Bu səyyar könlümü eyləyir talan. Odlanmış ürəkdə közərib qalan. Aydan soraq verir ilim bu gecə. İnandığım kəslər inamsız olub. Nədəndir bu dünya imansız olub? Yaşamaq nə yaman mənasız olub? Alışır ağzımda dilim. Açılan səhərin gözü dumanlı, vətən torpağının izi dumanlı, ümid karvan köçü ötür dumanlı, yollara qarışım yolum bu gecə. Tofiq nigaran da dünya işindən, zamanın amansız lal gərdişindən, dolayı cığırlar baxır gözünəm, canıma qəsd edir zülüm.